Fəzil Aslanov Dərnəgül marşrutu üzrə hərəkət edən qatar 28 May stansiyasındaykən bir vaqonun qapısında texniki nasazlıq yaranıb. Metropolitin normativ tələblərinə uyğun olaraq baxış keçirildikdən sonra qatarın depoya texniki müayinə üçün göndərilməsi zərurəti yaranıb. Bu səbəbdən sərnişinlər düşürülüb, lakin stansiyada sərnişin sıxlığı çox olduğundan sərnişinlərin qatardan düşürülməsi prosesi 10 dəqiqəyə qədər davam edib. Bu səbəbdən Bakı metropoliteni xətlərində ümumən intervaldan əlavə olaraq 11 dəqiqəyə yaxın yubanma yaranıb, depoya göndərilən qatarın əvəzinə dərhal qatar verilib.